onun komandiri Zəngəliyev deyir ki, bəs Şuşada ağır xəstə var, mütləq gəlməlisiniz də xəstələri çıxartmağa. Hə, o da gedəndə hələ yolda ermənilər onları güllələnmişdi. Sona qədər xidmətini yerinə yetirdi şərəflə, ləyaqətlə, mərdliklə. Müharibəyə gedəndə uşaqlara dedi ki, da bıçaq sümüyə dirənib. Biz getməliyik, torpaqlarımızı valla qurtarmalıyıq. Döyüşdə olanda da mənə tez-tez zəng edirdim, mən də ona zəng edirdim. Demək olar ki, hər gün iki dəfə mən ona zəng edirdim. O hər gün danışardı, zəng edərdi, hal-əhval tutardı uşaqları ilə və deyərdi ki, mənlə narahat olmayın, mən yaxşıyam. Söhbət vətən müharibəsinin ən yüksək rütbəli, birinci dərəcəli şəhid həkimi, şair, qüsursuz xidmət, vətən uğrunda, Şuşanın azad olunmasına görə medalları ilə təltif edilən polkovnik leytenant Rasim Abdullayevdən gedir. Onun şəfalı əlləri döyüşlər zamanı yüzlərlə əskərin həyatını xilas edib. Elə sonuncu dəfədə bu missiyanı yerinə yetirərkən şəhadətə yüksəlib. Yüzlərlə soldatlara qulluq elədi, xəstələrə, onları ayağa qaldırdı. O çox mərhəmətli, ağıllı, savadlı bir həkim idi. 20 il dövlətə qulluq elədi. Rasim haqqında keçmiş zamanda danışmaq çox çətindir yəni bizə. İşdə idim, bacım zəng elədi, dedi ki, Rasimdən pis xəbər var. Dünya yıxıldı başıma, yəni dünya çöktü, həyat bitdi, zaman dayandı. Şəhidin qaynanası kimi yox, anası əvəzinə danışıram. Mən fəxr eləyirəm. Belə bir oğlu vətənə vermişik. Bir çox bölgələrə gedib, axırıncı dəfə Şuşaya gedəndə yaralı arxasınca gedib və orada şəhid olub. Ayın 10-u günü Şuşada yaralılarımız olub, onların arxasınca Şuşa şəhərinə getməyə özü qərar verib. Çünki o orada bölmə komandiri idi, tip bölüyünün komandiri idi. Özü qərar verib ki, mən getməliyəm Şuşaya, əsgərlərimizi oradan çıxartmağa getmək lazımdır. Özü ilə bir neçə nəfər saldat, əsgər də götürüb, gediblər ora, o istiqamətə gedəndə Çanaqçı deyilən yer var, Hadrutda. O Çanaqçıdan Şuşaya gedən yolda, orada onları xaincəsinə pusqu qurmuş ermənilər, o meşədə gizlənən ermənilər onları o qədər qətlə yetirib. Şəhidlik zirvəsinə ucalmaqla bir çox arzularına çatmasa da, 30 illik həsrətlə evlərinə dönməyi gözləyən insanların arzusunu reallaşdırdı. O, qəhrəmanlıq tarixi yazmaqla tək ailəsinin deyil, bütün Azərbaycanın doğmasına çevrildi. Deyərdi ki, inşallah torpaqlarımız alınar, biz Kəlbəcərə gedərik. Orada qurban kəsəcəm, valideynimin qəbrini ora aparacam, ruhları şad olsun. Ölümü də şərəfli oldun. Allah Taala öz dərgahında onu elə qiymətləndirdi, şəhadəti ilə, şəhidliyi ilə. Mən qardaşımla həmişə qürur duymuşam, yenə qürur duyuram. Düzdür, bir bacı kimi ciyərim yanır. Bütün şəhidlər Rasimdir mənim üçün. Biz şəhid vermişik, biz başucu gedəcəyik o torpaqlara. Mən fəxr eləyirəm onunla. Biz fəxr eləyirik, övladlarım da fəxr eləyir, mən də fəxr eləyirəm. Ki, belə bir insan mənim ailəm olub, evlatlarımın da atası. İndi onun vətənə əmanət iki övladı var. Sonuncu dəfə atasını sentyabrın 26-sı görən oğlu deyir ki, onunla axırıncı danışığı noyabrın 9-u olub. Axırıncı dəfədə noyabrın 9-u tezdən zəng elədi. Yəni, onda da prezidentimiz sənəncam imzalamışdı. Onda mənə zəng elədi. Dedi ki, gözünüz aydın olsun, torpaqlarımız azad olundu, atamı bir də görməyəcəm, belə. Amma şəhid olması da ki, Allah qatında çox böyük və dərəcədədir. Ruhun şad olsun, şair təbiətli şəhid Rasim Abdullayev. Şəfalı əllərinlə can verdiyin əsgərlərin düşmənə döyüş meydanda can verdirərək qanlı yerdə qoymadı. Bir parça bayatı, bir parça layla, ver tər-tər gətirsin arana dağlar. Biraz da göz yaşı göndər ağlayın.
Səni ant vermişəm Qurana dağlar. O dağlar o göz yaşını görə o dağlara sarı getdi.